Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və İqtisadiyyat Naziri Mikail Cabbarovun iştirakı ilə video bağlantı formatında iclas keçirən Prezident İlham Əliyev bildirib ki, pandemiya ilə bağlı Azərbaycan dövləti vətəndaşların sağlamlığını qorumaq üçün bütün zəruri tədbirləri görür. Bizim üçün prioritet məsələ, bunu mən qeyd eləmişəm, bir də demək istəyirəm, insanların sağlamlığıdır, insanların həyatıdır və insanların sosial müdafiəsidir. Eyni zamanda təbii ki, biz iqtisadi sahiyədə bu şəraitdə daha çox diqqət verməliyik. Çünki hər kəs bilməlidir ki, əgər bizim güclü iqtisadi imkanlarımız olmasa, biz öz sosial siyasətimizi uğurla apara bilməyəcəyik. Xüsusilə pandemiya dövründə ki, bu xəstəlik və bu xəstəlikdən yaranan fəsadlar böyük maliyyə vəsaiti tələb edir. Prezident İlham Əliyev bildirib ki, sərt və qabaqlayıcı tədbirlər nəticəsində Azərbaycanda vəziyyət nəzarətdə saxlanılır. Yoluxma və sağalma sayındakı statistika nikbinlik üçün əsas yaradır. Vəziyyətin nəzarətdə saxlanılması və tədbirlərin effektivliyinin təmin olunması üçün karantin müddətinin uzadılması vacibdir. Karantin rejiminə gəldikdə, bildiyiniz kimi karantin rejimi aprelin 20-sinə qədər nəzərdə tutulurdu. Ancaq mütəxəssislərin vahid fikrinə görə karantin rejimi uzadılmalıdır. Və mən hesab edirəm ki, bu düzgün addım olacaqdır. Çünki müsbət dinamika hələ ki ilk təzəhürlərini göstərməkdədir. Biz bu dinamikanı dayanıqlı etməliyik. Ona görə operativ qərargah yaxın vaxtlarda bu məsələ ilə bağlı məlumat verəcək və karantin rejiminin uzadılması hesab edirəm ki, yeganə düzgün qərardır. Prezident bildirib ki, mövcud şəraitlə əlaqədar insanların sosial müdafiəsi daha da gücləndirilməlidir. Hazırda pandemiyadan ən çox zərər çəkən sahələrdə işləyən insanların əmək haqlarının əhəmiyyətli hissəsi dövlət tərəfindən qarşılanır. Bu kateqoriyaya aid olan insanların sayı 300 mindən çoxdur. Eyni zamanda 300 minə yaxın mikro sahibkarın maliyyə vəziyyətinin təmin edilməsi üçün dövlət böyük maliyyə vəsaiti ayırıb. Dövlət başçısı 190 manat dövlət dəstəyi alan insanların sayının artırılmasının da vacib olduğunu bildirib və bununla bağlı göstəriş verib. İlkin mərhələdə nəzərdə tutulurdu ki, 200 min insan dövlətdən 190 manat yardım alacaqdır. Mən hesab edirəm ki, ümumi vəziyyəti nəzərə alaraq və insanların sosial müdafiəsini gücləndirmək üçün bu kateqoriya aid olan insanların sayını biz 600 minə çatdırmalıyıq. Yəni 200 min əvəzinə 600 min insana dövlət 2 ay ərzində hər ay 190 manat vəsait verməlidir. Dövlət başçısı bildirib ki, digər sosial dəstək proqramları da nəinki davam etdirilməli, eyni zamanda genişləndirilməlidir. Hazırda ölkədə ünvanlı sosial yardım alan ailələrin sayı 80 min nəfərə çatıb ki, bu da ümumilikdə 360 min insanı əhatə edir. Prezident ödənişli ictimai iş yerlərinin açılması məsələsinə xüsusi diqqət yetirib. Bu proqramı hardasa 30-40 min ətrafında biz nəzərdə tuturduq. Ancaq pandemiyaya görə və işsizliyin qaçılmaz artımının nəzərə alaraq biz ilkin mərhələdə və mən göstəriş vermişdim ki, 50 minə çatdıraq, amma indi hesab edirəm ki, daha böyük rəqəmə biz çatmalıyıq və bu il 90 min ödənişli ictimai iş yeri yaradılmalıdır. Prezident istər yardımların ödənilməsi prosesində, istərsə də ictimai iş yerlərinə vətəndaşların cəlb olunmasında şəffaflığa ciddi nəzarət olunmasını tapşırıb. Çünki ilkin mərhələdə əfsuslar olsun ki, burada nəzarət sıfır səviyyəsində idi və bir çox hallarda yerli icra orqanları bundan sui-istifadə edərək o az təminatlı təbəqəyə nəzərdə tutulmuş vəsaiti də öz ciblərinə basırdılar. Və bu vicdansızlığın zirvəsidir. Və məhz buna görə və digər cinayətlərə görə artıq 3 icra başçısı həbs olunub və onların çirkin əməlləri sənədləşdirilib, ictimaiyyətə təqdim edilib.
Prezident həyata keçirilən digər sosial layihələrlə də maraqlanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri məlumat verib ki, bu il 12 min insan özünə məşğulluq proqramına cəlb ediləcək. Bununla bərabər, şəhid ailələrinin mənzil təminatı ilə bağlı işlər də davam edir. Bu il 1500 şəhid ailəsi mənzillə təmin olunacaq. Prezident İlham Əliyev bildirib ki, qarşıda duran əsas məsələlərdən biri də iqtisadi fəallığı qorumaqdır. Bu ilin 3 ayının yekunlarına nəzər saldıqda müsbət dinamika müşahidə olunur. Amma növbəti aylarda pandemiyanın təsirləri özünü göstərəcək. Karantin rejimi çərçivəsində biz hansı addımları əlavə atmalıyıq ki, iqtisadi fəallığı heç olmasa müəyyən dərəcədə qoruyaq və karantin rejimi başa çatandan sonra vaxt itirmədən iqtisadi fəallığı artıraq. Ona görə mən deyəndə ki, biz karantin rejimindən mərhələli yollarla çıxmalıyıq, bu eyni zamanda bizim iqtisadi sahəyə də aiddir. Çünki bu sahədə də sizdə artıq prioritetlər olmalıdır. Hətta mən bir də demək istəyirəm ki, istisna edilmir ki, 20-sindən sonra uzadılacaq karantin rejimi çərçivəsində belə biz müəyyən sahələri aça bilərik. İqtisadiyyat Naziri Mikail Cabbarov görülən işlər və hazırlanan əlavə dəstək paketləri ilə bağlı dövlət başçısına məlumat verib. Bildirib ki, artıq 11.567 vergi ödəyicisinə, toplam sayda 123.343 nəfər muzlu işçisi olan müəssisələrə və 22.949 fərdi sahibkara Maliyyə Nazirliyi və agent banklar vasitəsilə maliyyə dəstəyi göstərilib. Bundan əlavə, vergi məcəlləsinə dəyişikliklər paketi hazırlanıb. İlk növbədə pandemiyanın bilavasitə təsir etdiyi fəaliyyət sahələri üzrə vergi ödəyicilərinə 2021-ci il yanvarın 1-nə dək olan dövr üzrə bir sıra vergi güzəştləri və vergi tətilləri təklif olunub. Burada əmlak və torpaq vergiləri üzrə tam məbləğdə vergi güzəştlərinin verilməsi, əldə edilən mənfəətin, gəlirin 75% miqdarında vergi güzəşti kimi fiziki şəxslərdən daşınmaz əmlakın icarəsi üzrə ödəmə mənbəyində tutulan verginin 14%-dən 7% indirilməsi, ictimai yaşa və ölkə daxili sərnişin daşıma fəaliyyəti üzrə sadələşdirilmiş vergi məbləğinə 50% güzəştin verilməsi və digər tədbirlər aiddir. Mikro sahibkarlıq subyektlərinə isə 2020-ci il yanvarın 1-dən 2021-ci il yanvarın 1-nə dək sadələşdirilmiş vergi üzrə 50% vergi güzəştinin, yəni 1% dövriyyəyə indirilməsi, həmçinin vergilərin, cari vergi ödəmələrinin hesablanması və ödənilməsi üzrə vergi tətillərinin verilməsi nəzərdə tutulur. Bundan əlavə, bir sıra ərzaq və tibbi ehtiyacları üçün zəruri olan məhsul növlərinin idxalının əlavə dəyər vergisindən müddətdə azad edilməsi təklif olunur. Sonda Prezident İlham Əliyev karantin müddətinin uzadılmasının zəruriliyinə bir daha diqqət çəkərək vətəndaşları bunu anlayışla qarşılamağa çağırıb. Əminəm ki, Azərbaycan xalqı karantinin uzadılmasını düzgün başa düşəcək. Bir də demək istəyirəm ki, bu hər birimiz üçün böyük çətinliklər törədir. Ancaq insanların sağlamlığı, həyatı hər şeydən üstündür. Nə qədər lazımdır, dözməliyik. Onu da bildirməliyəm ki, insanların vəziyyətini tənzimləmək üçün, yaxşılaşdırmaq üçün çox böyük sosial və iqtisadi paket təqdim olunur və əvvəlki dövrlərdə 1 milyard dəyərləndirilirdi, ondan sonra 2.5 milyard dəyərləndirilirdi. İndiki, bax, verdiyim tapşırıqlar nəticəsində bu iqtisadi paket 3 milyardı, bəlkə də 3.5 milyardı ötəcəkdir. Nə qədər lazımdır bunu biz edəcəyik. Azərbaycan bütün imkanları səfərbər edib ki, bu vəziyyətdən az itkilərlə çıxsın və insanların həyatını qorusun və post-pandemiya dövrünə hazır olsun. Və bunu biz əminəm ki, təmin edəcəyik. Sağ olun.